Salam hörmətli izləyicilər, bugün sizlərə Xırdalan şəhərinin mərkəzində elə gözəl bir mənzillə qarşınızdayıq ki, yəni doğrudan da mükəmmelin ötəsi. Mənzilimiz 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 5 otaqdan 4 otağa düzəlmədir. Mənzilimizin 3 kondisioneri var. Mənzildə nə görürsünüzsə, bütün əşyalar qalacaq. Gördüyünüz kimi mənzilimizin qonaq otağındayıq. Dediyim kimi 5-dən 4-ə düzəlmə o deməkdir ki, burada 2 otaq olub, ara kəsmə götürülüb və böyük bir qonaq otağımız mövcuddur. Deməli, mənzildən götürüləcək əşyalar xaladelnik, paltaryuyan maşın və televizordan başqa bütün əşyalar mənzildə qalacaq. Qonaq otağını sizlərə təqdim etdikdən sonra keçid alırıq. Sizlərə digər yataq otaqlarını da təqdim edim. Keçirik birinci yataq otağımıza. Mənzilimiz çox gözəl, zövqlə təmir olunub. Doğrudan da çox səliqəli mənzildir. Yəni bir sözlə, yəni dosta, qardaşa qismət olması bir evdir, mənzildir. Təkrar edirəm, mənzilimizdə 3 kondisioner var. Üçü də mənzilin, ümumiyyətlə nə görürsə bütün əşyalar mənzildə qalacaq. Keçirik digər yataq otağı ilə də sizləri tanış edim. Gördüyünüz kimi mənzilimiz isitmə sistemi kombidir və heç gördüyünüz kimi digər yataq otağımız yox. Burada otaqdır, amma otaqda elə oturub qonaq otağı kimi istifadə edirlər. Televizorlar mövcuddur. Keçirik digər yataq otağını sizlərə təqdim edim. 3-cü yataq otağımızdan söhbət gedir. Gördüyünüz kimi burada da 3-cü yataq otağımızda da gözəl mebellə təchiz olunub. Bu otağımızda da yenə televizorumuz mövcuddur. Təkrar edirəm, mənzilimizdə nə görürsünüzsə bütün əşyalar mənzildə qalacaq. Və keçid alırıq mənzilimizin sanitar qovşağı ilə sizləri tanış edim. Nəzərinizə çatdırıram ki, ayaq yolu ilə hamam ayrılıqdadır. Ayaq yolunu sizlərə təqdim etdikdən sonra zəhmət olmasa hamamımızı da izləyicilərimizə təqdim edək. Gördüyünüz kimi yüksək səviyyədə təmir olunub. Və keçid alırıq mətbəx hissəsini də sizlərə təqdim edeyim. Gördüyünüz kimi mətbəx hissəmizdə də bahalı materiallardan istifadə olunaraq təmir olunub. Soyuducu, paltaryuyan maşın və televizordan başqa mənzildə bütün əşyalar qalacaq. Məlumatı təkrar edirəm. Mənzilimiz Sultan Şahlı sarayının yanında 5 mərtəbəli binanın